Savalan dağı. Xalqın keçmişi, ölkənin əfsanələri, iyidlərin mərdliyi bu dağın adı ilə bağlıdır. Vətənimizi ərəb qəsbkarlarından qoruyan qəhrəman Babəkin yaratdığı məşhur Baz qələsi də buradadır. İndi burada hər şey qədim zamanları xatırladır. İndi də köçərlərin sürüləri Savalan dağının ətəklərində otlayır. Köçəri şahsələnlər hər il Muğan düzlərindən buraya axışıb, yaylaqlarda öz çadırlarını qururlar. Babalardan qalma həyat tərzi, köhnə qaydalar, köhnə üsullar.